Koronavirus infeksiyasına yoluxanların sayı gündən-günə artır. Belə ki, ölkəmizdə son 24 saat ərzində COVID-19'a 1095 yeni yoluxma qeydə alınıb. Nəzərə alsaq ki, dünyada bugünə qədər 44 milyondan çox yoluxma olub və 1 milyondan çox ölüm hadisələri olubdur. Və deyə bilərik ki, koronavirus demək, kifayət qədər təhlükəli bir virusdur. Azərbaycanda da demək, bu dalga artıq ikinci dalga başlayıbdır və demək olar ki, hər gün yoluxanların sayı 100-150 nəfər artır. Ümumiyyətlə, Ümumdünya Səhiyyə Təşkilatının araşdırmasına görə belə deyək, koronavirusa yoluxanların 80% yüngül formada keçirir, 16%, 14% kəskin formada, 6% kritik formada və 2-3% ölüm var. COVID-19 xəstəliyi 2% qədər təhlükəlidir. Və əhali də nəzərə almalıdır ki, ilk simptomları olan kimi mütləq şəkildə həkimə müraciət etmək lazımdır.